Ölkədə dolların 2 manata qalxmasından bağlı xəbərlər yayılır. Xəbərin nə dərəcədə doğru olub olmadığını öyrənmək üçün bankların məzənnələrinə nəzər salsaq da fərqli hala rast gəlmədik. Ekspertlərin fikrincə, bu cür xəbərlər bəzən bankların vətəndaşlara dollar satmaqdan imtina etməsi səbəbindən yaranır. Dolların bahalaşacağı qənaətinə gələnlər isə çıxış yolunu heç kəsə sirri olmayan qara bazara müraciət etməkdə görür. Bir neçə banka müraciət edib, dollar yoxdur, gün ortadan sonra gələrsiniz. Yəni bu tipli məsələlərlə qarşılaşıblar. Yəni belə söyləntilər var ən azından. Bu çox həssas məsələ olduğundan, mərkəzi banklar, banklarda bu dollar olan tələbatın zaten ödənilməsi üçün kifayət qədər imkanlar varkən belə ajotajın yaranmasına, ən azından ağızdan ağıza, qulaqdan qulağa belə sözlərin yayılmasına imkan verməməlidirlər. Çünki bu çox ciddi bir psixoloji məsələdir. Bu məhdudiyyətlərin olması, bəyən bankların dollar satmaması və yaxud da çox ciddi limitlərlə satması ən azından bax, bu şübhələri əhali arasında artıra bilər və artırır da. Ona görə də bu məsələyə mərkəzi banklar daha ciddi və həssas yanaşmalıdırlar. Paytaxtın 28 may metro stansiyasının ətrafında apardığımız qısa müşahidələrimiz zamanı məlum oldu ki, qara bazarda da dolların məzənnəsi dəyişməz qalıb. Ekspertlərin sözlərinə görə bu cür psixoloji məqamlarda saxtakarlıq kimi xoşagəlməz məqamlar daha çox ola bilər. Çünki qara bazardakı pulların saxta olub-olmadığına heç kim təminat vermir. Banklardan aldığım valyutanın ən azından saxta olmadığını dəqiq bilmək mümkündür, çünki bir neçə dəfə yoxlanılır. Amma qara bazarda və indiki texnologiyalarla da elə saxta vəsaitlərin bazara çıxması mümkündür ki, heç onu belə adi gözlə belə ayırd eləmək mümkün deyil. Ona görə də qara bazarın bax, bu təhlükəsi var və bu təhlükənin olmaması üçün, ümumiyyətlə qara bazar anlayışının olmaması üçün banklar daha rahat şəkildə tələbatı ödəyəcək qədər dollar satışa çıxarmağı bacarmalıdır. Natiq Cəfərli onu da əlavə edib ki, manatın məzənnəsinin bu il ərzində sabit qalması üçün kifayət qədər əsaslar var. Sadəcə ortalığa şayiələrin çıxmaması üçün dolların satışına qoyulan limitlər aradan qaldırılmalıdır.